Bərdə rayonunda güllələnmə hadisəsi baş verib. Hadisə rayonun Seyid Yusifli kəndində qeydə alınıb. Tərtər rayon sakini 1983-cü il təvəllüdlü Elvin Qəzənfər oğlu Nəcəfov Bərdə rayon mərkəzi xəstəxanasına gətirilib. Həmin şəxsin ayaq nahiyəsindən 3 güllə yarası aldığı bildirilir. Əməliyyat olunan 36 yaşlı kişi reanimasiya şöbəsinə yerləşdirilib. Hadisəni törədən şəxsin müəyyən edilməsi istiqamətində əməliyyat axtarış tədbirləri həyata keçirilir. İnsidentin hansı səbəbdən baş verdiyi bilinmir. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Şamxal Cəlliloğlu, Cabir Məmmədov, Səs TV, Bərdə.